Naxçıvanda itkin düşdükdən 2 gün sonra nəşi tapılan əsgər Ceyhun Hüseynovun qətli ilə bağlı məhkəmə istintaqı başa çatıb. Məlumata görə bugün Naxçıvan Hərbi Məhkəməsində keçirilən iclasda prokuror yekun nitqi ilə çıxış edib. Prokuror bəyan edib ki, təqsirləndirilən polkovnik Samir Həziyev və hərbi hissənin hərbi tibbi xidmət rəisi işləmiş tibb xidməti kapitanı Aydın Quliyevə vəzifə səlahiyyətlərini aşma maddəsi ilə elan edilmiş ittiham məhkəmə istintaqı zamanı toplanmış sübutlarla təsdiqini tapıb. Bu əsasla Həziyev 5 il, Quliyev isə 4 il müddətinə azadlıqdan məhrum edilməlidir. Həmçinin sərbəst mühakimə edilən Quliyevin məhkəmə zalında həbs olunması təklif olunub. Vəkillər Orxan Zeynalov və Kəramət Əliyevə müdafiə çıxışına hazırlanmaları üçün aprelin 17-sinə qədər vaxt verilib. Samir Həziyev və Aydın Quliyev Cinayət Məcəlləsinin bir qrup şəxs tərəfindən vəzifə səlahiyyətlərindən daha doğrusu sui-istifadə etmək və yaxud da ki, vəzifə səlahiyyətlərinin aşma bir qrup şəxs tərəfindən ağır nəticələrə səbəb olduqda maddəsi üzrə ittiham olunurlar. Cinayət işi baxılması üçün məhkəməyə göndərilib. Qeyd edək ki, Ceyhun Hüseynov 2016-cı ildə akademik Zərifə Əliyeva adına liseyi qızıl medalla bitirib, 627 balla ADA Universitetinə qəbul olunub. O, 2024-cü ilin iyunun 9-da naməlum şəraitdə itkin düşüb, 2 gün sonra qətlə yetirilmiş halda nəşi tapılıb.